Beynəlxalq Real Aikido Federasiyasının təşəbbüsü ilə ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan özünü müdafiə sənəti üzrə 9-cu beynəlxalq seminar təşkil olunub. Seminara Beynəlxalq Real Aikido Federasiyasının prezidenti 7-ci dan qara kəmər ustası Serbiyalı Igor Petrovic rəhbərliyə edib. Ümumilikdə 400-ə yaxın idmançının iştirak etdiyi kəmər imtihanı uğurla başa çatıb. Bu artıq Real Aikido özünü müdafiə sənəti üzrə 9-cu beynəlxalq seminardır və bu seminarın xüsusi əhəmiyyəti var bizim üçün. Çünki eyni zamanda bu tədbirimiz Ulu Öndərin, ümummilli lider Heydər Əliyevin 100 illik xatirəsinə həsr olunmuşdur. Qazaxıstan Real Aikido Assosiasiyasının prezidenti Artyom Zaxarenko və tələbələr də bu tədbirimizdə iştirak edir.